Qarabağ yenidən qan gölünə çevrilir. Verilən qərarlardan, gedən proseslərdən belə aydın olur ki, hərbi əməliyyatların başlaması an məsələsidir. Separatçı rejimin qondarma rəhbərləri provokasyon qərarlar verir. Bu qərarlar gərginliyi və müharibə ehtimalını artırır. Separatçıların saxta xarici işlər rəhbəri Sergey Qazaryan Bakı ilə danışıqlar barədə açıqlama verib. Biz ən çox Azərbaycanla dialogda maraqlıyıq, amma o müəyyən meyarlara cavab verməlidir. O qeyd edib ki, güya Laçın dəhlizi blokadadır və bu halda dialogdan söhbət gedə bilməz. Azərbaycan tərəfi az qalsın hər gün Laçın dəhlizinin bağlı olması haqda deyilənləri təksib edir. Video görüntülər yayılır. Buna rəğmən separatçılar və rəsmi İrəvan özünü eşitməzliyə, görməzliyə vurur açıq şəkildə bizi şantaj edirlər. Azərbaycan aprel ayında Laçında sərhəd keçid məntəqəsi yerləşdirəndən sonra separatçılar bunu beynəlxalq ictimai rəyə Azərbaycan tərəfin onları blokadaya alması kimi təqdim etməyə başladılar. İyunun 15-də Qarabağdakı qanunsuz erməni birləşmələrinin snayperlərinin açdıqları atəş nəticəsində hərbçimiz güllə yarası alsı. Bu təxribata Azərbaycan təmkinli davrandı. Düzdür, düşmənin iki snayperi zərərsizləşdirildi, amma ermənilərin təxribatına gedilmədi, ordumuz ermənilərə lazım olanda yox, biz istəyəndə ərazimizdə antiterror əməliyyatları keçirir. Necə ki, 10 gün əvvəl bunu hər kəs gördü, eşitdi. Artıq hər kəs qisas 3 əməliyyatı barəsində danışır. Nə Fransanın xoruz banlamasına bənzəyən qərarları bizi yolumuzdan çəkindirir, nə Rusiyanın Laçın yolunu aç çağırışı. Bu dəfəki əməliyyatlar daha böyük miqyaslı ola bilər. O qədər miqyaslı ki, separatçıların bəyanat verməyə, şərt irəli sürməyə gücləri qalmasın, separatçı hayların heyini kəsməsək, bizi gələcəyə aparan yolumuz kəsilə bilər. Qarabağ ermənilərini yalnız Azərbaycan dövləti qoruya bilər. Bayrağımızın altına keçsələr, qanunlarımıza boyun əysələr, normal həyat sürəcəklər, separatçılar da silahı yerə qoyub dövlətimizə təslim olsalar, amnistiyaya düşə bilərlər. Prezident İlham Əliyev bu fikirləri deyib, arxasında da dayanıb. Əksini etsələr, təslim olmasalar, təxribatdan əl çəkməsələr, Ali Baş Komandan verdiyi digər qərarın icrasına başlamalı olacaq. Ötün gün iyulun 6-sında Azərbaycan Respublikasının Rusiyanın müvəqqəti nəzarətində qalan ərazisində elə həmin işğalçı ölkə tərəfindən qorunan, onun ordusu tərəfindən qorunan separatçı terrorçu rejimin başçısı Araik Arutyunyan qondarma deputatları ilə iclas çağırıb və deyib ki, Bakı ilə dialoga hazırdır. Amma bir şərtimiz var. Moderator az məlumat verir ki, Raparakin Xan kəndindəki mənbələrinə istinadla yaydığı xəbərə görə həmin şərt Rusiyanın Azərbaycanla separatçı terrorçu rejim arasında vasitəçi rolunu öz üzərinə götürməsindən ibarətdir. Başqa sözlə, Amerikanın vasitəçiliyi rədd edilir, çünki onlar sırf Qarabağı inteqrasiyaya sövq edirlər və ruslarla bundan yayınmaq şansı hələ də var. Araik Arutyunyanın Putinə məktubunu nəzərə alsaq, Bakı ilə danışıqların Rusiya Federasiyasının vasitəçiliyi ilə aparılacağı istisna edilmir, Ermənistan nəşri belə qeyd edib.